Masallıda 27 sentyabr anın gününə həsr olunan Nizami Gəncəvi adına Masallı Şəhər Mədəniyyət Mərkəzində jurnalist yazıcı Cəfər Cəfərovun ssenarisi əsasında Tabuta Sığmayanlar tamaşasının premyerası olub. Tamaşa Masallı Xalq Teatrı və Cəllabat Xalq Teatrı aktyorlarının, Masallı Dövlət Regional Kollecinin tələbə kollektivlərinin iştirakı ilə səhnəyə qoyulub. Səhnə əsərini Masallı Rayon İcra Hakimiyyətinin başçısı Cənab Araz Əhmədov və aparatı, hüquq mühafizə orqanlarının rəhbərləri, regional hüquqi və iqtisadi maarifləndirmə ictimai birliyinin sədri Arzu Bağırova, din xadimləri, şəhid ailələri, qazilər, rayon ziyalıları, Masallı Dövlət Regional Kollecinin müəllim və tələbə kollektivi izləyib. Tamaşadan sonra çıxış edən Masallı Rayon İcra Hakimiyyətinin başçısı Araz Əhmədov səhnə əsərinin hazırlanmasında əməyi olanlara, həmçinin şəhid ailələrinə, qazilərə göstərilən diqqət və qayğıya görə dövlətimizə təşəkkürünü bildirərək qeyd edib ki, Hörmətli qədim iştirakçılara, mən xüsusilə şəhid valideynlərinə müraciət edib demək istəyirəm ki, siz başınızı dik tutun, siz fəxr edin ki, sizin evladınız bugün bütün Azərbaycanın evladı, siz isə bütün Azərbaycanın valideynləri olmuşsunuz. Siz başınızı dik tutun, ona görə ki, biz qələbə qazanmışıq. Siz başınızı dik tutun, ona görə ki, illər keçəcək, fəsillər ötəcək, amma heç vaxt şəhidlər unudulmayacaq. Həmişə şəhidlərinin xatirəsi bizim üçün əziz olacaq. Nə qədər Azərbaycan varsa, həmişə şəhidlər yaşayacaq. Allah şəhidlərə rəhmət edəsin. Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan Silahlı Qüvvələrinin Ali Baş Komandanı. Yaşasın Azərbaycan əskəri. Allah şəhidlərə rəhmət eləsin. Diqqətinizə görə sağ olun. Xatırladaq ki, tamaşa kompozisiyasının müəllifi Cəfər Cəfərov, rejissoru Cəmaləddin Əliyev, səhnə tərtibatı Əsəvər Əliyevə aiddir.